Bakı şəhər Nəsimi rayonu Azadlıq prospektində yerləşən gül mağazasındakı yanğının elektrik şəbəkəsindəki nasazlıq səbəbindən baş verdiyi deyilir. Səs TV xəbər verir ki, bunu Bakı şəhər Nəsimi rayonu icra hakimiyyətinin başçısı Asif Əskərov jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə hadisə nəticəsində xəsarət alan olmayıb və fərdi yaşayış evlərinə cüzi ziyan dəyib.